Salam əziz müəllimlər, hər birinizi xoş gördük. Yığıncaq olan müəllimləri də salamlayıram. Əlavə olan müəllimlər var. Ə, əziz müəllimlər, bizim bugünkü mövzumuz ə, belə deyək də hər kəsin əziyyət çəkdiği bir mövzudadır. Taksonomiya mövzusu qəbula 2-3 sual, həm imtahanda, həm sertifikasiya imtahanda müəllimlərin qarşısına çıxır. Mən ə, özüm bu mövzunu Bugünkü belədiya da maratonçu seçmişəm ki, artıq sizin takson bilikdə qalmadığı kimi taksonomiya da da bir probleminiz qalmasın. Və bir də yeni qoşulan müəllimlərə demək istəyirəm ki, əgər sizdə keçən həftəki dərslər, sınaqlar yoxdusa, o zaman mənim öz şəxsi nömrəmə yazaraq dərsləri, PDF-ləri, sınaqları məndən istəyə bilərsiniz, əziz müəllimlər. Bili, bu həftəkdəki mövzumuz bilik, bu həftəkdəki mövzumuz isə taksonomiyadır. Növbəti həftəyə qədər, yəni növbəti 6-cı günə qədər siz taksonomiya ilə aid olan sınaqlar işləyəcəksiniz. Gələn həftənin 6-cı günü isə artıq psixomotor və emosional taksonomiyanı sinilə keçəcəyik. Əziz müəllimlər, Deməli, dərsimizə başlamamışdan öncə videonu bəyənməyi, rəy yazmağı unutmayın. Əgər nəsə probleminiz olsa, mən arada rəylərə baxacam. Rəylərdən mənə suallarınızı verə bilərsiniz. Gəl indi vaxt itirmədən hamının həyəcanla gözlədiyi mövzuya keçid alaq. Deməli, əziz müəllimlər, bizim bugünkü mövzumuz taksonomiyadır. Gəlin görək taksonomiya nədir. Ümumiyyətlə taksonomiya ilk əvvəl bioloji elmində işlənmişdi. Daha sonra Benjamin Bloom, Amerikan psixoloqu olub, Benjamin Bloom taksonomiyanı təlimə gətirdi. Bloom təlimin məqsədlərini dəqiq müəyyən etmək üçün taksonomiyadan istifadə etdi. Taksonomiya sözünün mənası nə deməkdir? Nizamlı düzülüş deməkdir. Sadədən mürəkkəbə doğru, asandan çətinə doğru, nizamlı şəkildə düzülüş deməkdir. Əslində müəllimlər taksonomiyalar çoxdur, amma bunların içərisində ən məsləhətliisi, belə deyək də, ən ə, yaxşısı Benjamin Bloomun taksonomiyası olduğuna görə hal-hazırda dünyanın bir neçə ölkəsində də bu taksonomiyadan istifadə olunur. Bloom Təhsil fəaliyyətini müəyyən etmək üçün taksonomiyanı 3 üç sür təsnif etmişdir. Yəni 3 qrupa bölmüşdür. İdrakı taksonomiya, emosional taksonomiya və psixomotor taksonomiya. İdrak taksonomiyası birbaşa idraki bacarıqlarla bağlıdır. Emosional taksonomiya insanın hisləri ilə emosiyaları ilə bağlı olan bir taksonomiyadır. Psixomotor taksonomiya də isə biz fiziki və praktiki bacarıqların, mərhələlərin hansı səviyyədə şagirddə formalaş ə, formalaşması görəcək müəllimlər. Taksonomiya təhsil taksonomiyasıdır beləlikdə şagirddə tənqidi təfəkkürü, məntiqi təfəkkürü, yaradıcı təfəkkürü inşaf elətdirir. Şagirdin problem həll etmə bacarığını, onun ə, belə də aktiv düşünmə bacarığını simvollaşdırır. Gəlin testə düşən bəzi məqamlara baxaq da siz bunları qeyd edə bilərsiniz və ya da mən PDF-i qrupa göndərəndə dəməs müəllimlər. Təhsil taksonomiyaları bizə nə zaman lazım olur? Təhsil taksonomiyalarının köməyi nədən ibarətdir? Birinci, planlaşdırma zamanı biz mütləq taksonomiyadan istifadə edirik. Təhsil məqsədlərini müəyyən etmək üçün, məsələn, biz alt standartdan məqsəd çıxardanda ə, taksonomiyanın açar fellərindən istifadə etməliyik. Təhsil strategiyalarının müəyyən edilməsində qiymətləndirmənin üsul və vasitələrinin hazırlanmasında, ev tapşırıqlarının hazırlanmasında, sual-cavab prosesində taksonomiya bizə lazım olur. Gəlin indi biz Benjamin bölümundan və onun tələbələrinin hazırladığı taksonomiyalar arasında fərqə baxaq. Bir daha bu hissəni ümmləşdirirəm, çünki bu hissə imtahana düşə biləcək hissədir. Hətta testlərdə də sizin qarşınıza çox çıxacaq əziz müəllimlər. Deməli, təhsil taksonomiyalarının köməyi ilə biz dərsi planlaşdıra bilərik, təhsil məqsədlərini müəyyən edə bilərik, təhsil strategiyalarını müəyyən edə bilərik. Təlim məqsədlərinə uyğun qiymətləndirmə üsul və vasitələri hazırlaya bilərik. Bir də ev tapşırıqlarının hazırlanmasında, sual-cavab prosesində taksonomiyadan istifadə edirik. Gəlin baxaq, Benjamin Bloom 1956-cı ildə taksonomiyanın ilk təsnifatını belə vermişdi və sizin sağda gördüyünüz isə Onun tələbələrinin verdiyi taksonomiya ya tələbələrinin deməli təsnif elədiyi taksonomiya aiddir. Benjamin Bloom fikir verirsə bilik, anlama, tətbiq, təhlil, sintez, dəyərləndirmə. Taksonomiyanı təsnif edərkən müəllimlər daha çox isimlərdən istifadə etmişdi. Ancaq onun tələbələri Andersondan Krathwohl 2001-ci ildə fikirləşdi ki, ə, bu taksonomiya fəaliyyətlə bağlı olduğuna görə Koy açar sözlər feillərlə ifadə olunsun. Bax, bunların arasında bir fərq budur. Bloom taksonomiyası ilə 2001-ci ildə onun tələbələrinin təsnif etdiyi taksonomiya arasında birinci fərq blomun isimlərlə, tələbələrin feillərlə ifadə etməsi oldu. İkinci bir fərq oxlarla mən burada sizə göstərmişəm. Müəllimlə Benjamin Bloom dəyərləndirməni ən üst səviyyəyə götürürdü. Amma onun tələbələri küçülləkdi ki, ən üst səviyyə yaratmaqdır. Yəni insan dəyərləndirib sonra yaratmalıdır. Bu Benjamin buluma görəsə biraz fərqli idi. Birinci yaratmalı idin, sonra dəyərləndirməli idin. İndi sual versəsiz ki, müəllim biz hansı taksonomiyadan daha çox istifadə edirik? Təbii ki, biz yeni versiya, 2001-ci il versiya olan taksonomiyadan istifadə edirik. Amma siz fikir versəniz, testlərdə Andersonan Krathwohlun adını görməyəcəksiniz. Benjamin Bloomun adını görəcəksiniz. Təbii ki, bu da Onun əsasını bumun qoyması ilə bağlıdır. İndi gəlin biz bir-bir keçək mərhələlərin izahına. Deməli, ilk öncə baxaq görəyik taksonomiya, idrak taksonomiyası neçə mərhələdən ibarətdir. İdrak taksonomiyası müəllimlər 6 mərhələdən ibarətdir. Xatırlamaq, anlamaq, tətbiq etmək, təhlil etmək, dəyərləndirmək və yaratmaq. Müəllimlər tətbiq etmək, anlamaq, xatırlamaq, aşağı təfəkkür səviyyəsinə aiddir. Bu nə deməkdir? Yəni hər bir insanda ola bilər. Xatırlama mərhələsi, anlama mərhələsi, tətbiq etməyə mərhələsi, təhlil etmək, dəyərləndirmək, yaratmaq mərhələsi isə yuxarı təfəkkür səviyyəsinə aiddir. Yuxarı təfəkkür səviyyəsi nə deməkdir? Burada daha çox şagirdin tənqidi təfəkkürü, yaradıcı təfəkkürü ön planda olduğuna görə deyilir ki, bu yuxarı təfəkkür səviyyəsinə aiddir və çox insanda bu mərhələ tam formalaşmır. İndi biz birinci başlayaq, xatırlamaq mərhələsindən. Ekranı görürsüz, müəllimlər? Ekranı rahat görürsüz? Yaxı, zəhmət olmasa. Bu gün qoşulan müəllimlərimiz azdır. Keçən həftə daha çox idi. Bu həftə tənbəlləşib müəllimlərimiz. Aha. Deməli, xatırlamaq mərhələsində əsas məqam nədir? Əsas məqam ondan ibarətdir ki, biz olan faktı, olan məlumatları, terminləri yadımıza salaq. Birbaşa müəllimlər xiasiyə əsaslanan, yaddaşa əsaslanan mərhələdir, xatırlamaq mərhələsi. Xatırlamaq mərhələsində şagird və ya da hər hansı bir insan məlumatı dəyişmədən sənə təqdim etməlidir. Məsələn, ismin neçə halı var? İsmin 6 halı var. Mən deyə bilərəm ismin 7 halı var. Təbii ki, deyə bilmərəm. Məlumat necədirsə, Mən məlumatı elə də təqdim etməliyəm. Müəllim musiqi səsləndirir, deyir ki, "Mağnının müəllifi kimdir? Mən mağnının müəllifinə Üzeyir Hacıbəyov deyə bilərəmmi? Əgər o olmasa." Yəni konkret burada faktdan söhbət gedir, müəllimlər. Faktı olduğu kimi öz sözlərimlə dəyişmədən təqdim edirəmsə Bu xatırlamaq mərhələsi də. Əziz müəllimlər, mən heç vaxt tələbələmə taksonomiyanın açar fellərini öyrətmirəm. Amma bu gün yazdığım açar fellər daha çox testdə qarışdıra e, belə deyək də qarşınıza çıxa bilən və bu mərhələyə daha çox 90% bu mərhələyə xas olan açar felləri mən qeyd etmişəm burada. Yada salmaq, seçmək, xatırlamaq, adlandırmaq, tanımaq, sadalamaq Xatırlamaq mərhələsinə aiddir. Seviniz müəllimə zəhmət olmasa ekranın keyfiyyətini artırın, keyfiyyəti yüksəldin ki, görə biləsiniz. Gəlin indi xatırlamaq mərhələsinə aid olan bəzi nümunələrə baxaq. Deməli, bir dəfədə təkrarlayıram. Xatırlamaq mərhələsi nədir? Xatırlamaq mərhələsində biz olan məlumatı dəyişmədən, heç bir dəyişiklik etmirik. Öz sözlərimizlə demirik. Necə var? Tərifi, məlumatı faktı təsdiq edirik və təqdim ediriksə, bu xatırlamaq mərhələsidir. Adlandırırıqsa, tanıyırıqsa, sadalayırıqsa, seçiriksə, yadımıza salırıqsa, xatırlamaq mərhələsinə aiddir. Gəlin baxaq İsmin neçə halı var? Bax, konkret faktdır. Şagir bunu olduğu kimi deməli də, deməli bu xatırlamaq mərhələsidir. İlyas əfəndiyevin əsərlərini sadala. Baxın müəllimlər, sadala feili 99% xatırlamaq mərhələsində olur, yadda saxlayan. Mən İlyas əfəndiyevin əsərlərini bilirəmsə sadalayacam. Yəni bilmirəmsə Təbii ki, sadalaya bilmərəm. Gördüyünüz rəsmlərdən hansı Səttar Bəhluzadəyə aiddir? Mən əgər rəsm əsərini tanıyıramsa, biləcəm ki, bu Səttar Bəhluzadəyə aiddir. Tanımıramsa, deyə bilməyəcəm. Şeirin sonrakı misrasını yazın. Baxın, problemli məsələlərdən biridir. Bu, şeir məsələsidir. Miq imtahanında, sertifikasiya imtahanında müəllimlərin qarşısına çıxa bilər. Məəllimlər, mən şeirin sonrakı misrasını Əgər xatırlamasam, yaza bilərəmmi? Çox da burada deyir ki, yaz Mən necədir bunu tətbiq mərhələsi götürməliyəm. Axı məndə əsas məsələ burada əsas fəaliyyət şeirin misrasını yadasalmaqdır. Mən yadasalmasa heç vaxt gedib götürə bilmərəm. Ona görə bu xatırlamaq mərhələsində mən yadım asılıb şeiri yazmalıyam. Verilən obrazlardan hansı İsmail Xulun Dəli Kür əsərində iştirak edir? Təbii ki, mən əgər obrazları tanıyıramsa, Dəli Kür əsərində O zaman mənim üçün rahat olacaq və mən o obrazları seçə bilərəm. Amma mən o obrazları tanımıramsa, mən ə, həmin tapşırığı həll edə bilmərəm. Dərsdə riayət etməli olduğum nizam-intizam qaydalarını sadala. Bəli, dərsdə nəyə diqqət etməliyəm? Sakit qalmaq lazımdır, dərsə hazırlıqlı gəlmək lazımdır, danışanın sözünü, müəllimin sözünü kəsməmək lazımdır. Bu konkret qaydalardır. Nəyə yadıma salıramsa, mən onu danışa bilirəm. Xatırlamaq mərhələsi bu qədər. İndi bəlkə sizin əlavə sualınız olar xatırlamaq mərhələsinə aid. Mən rəylərə baxıram hal-hazırda. Əgər xatırlamaq mərhələsindən ə, sualınız varsa, zəhmət olmasa deyin. Bəli, bilgin növlərindən baxın, bax burada qeyd etmişəm, e, bilgin növlərindən daha çox faktoloji biliklə bağlı olur. Doğrudur, daha çox faktoloji biliklə bağlı olur. Aha, xatırlamaq mərhələsini başa düşdüyümmü müəllimlər? Bir problem qaldı xatırlamaq mərhələsində. Bəli, inşallah atacağam PDF-i, narahat olmayın. Testlər həftə ərzində, yəni həftə içi testlər də sizə göndəriləcək. PDF də sabah qrupa göndəriləcək. İndi keçirik biz anlamaq mərhələsinə. Baxın müəllimlər, bu nümunələri diqqətlə oxuyarsınızsınız ki, çünki mən elə nümunələr gətirmişəm ki, sırf qəbala düşən, hətta qəbul sualları da bəzilərini də göstərəcəm burada. Qəbala düşən suallardır. Yəni siz bu suallara, bu nümunələrə baxsanız, artıq daha yaxşı başa düşə bilərsiniz taksonomiyanı. Deməli, indi keçək anlamaq mərhələsinə. Ən sevdiyim mərhələlərdən və müəllimlərin ən çox əziyyət çəkdiyi mərhələlərdən biridir anlamaq mərhələsi. Xatırlamaq mərhələsindən fərqli olaraq, anlamaq mərhələsində şagir məlumatı başa düşdüyünü təsdiq edir. Yəni mən anlıyıram, məlumatı izah edə bilərəm öz sözlərimlə. Hər hansı bir məlumat mənə verilir, mən o məlumatdan nəticə çıxarıram, müqayisə edə bilərəm. Əvvəlki bilikimlə yeni bilik qazanmış bilikim arasında əlaqə yarada bilirəm. Bax, anlamaq mərhələsində də bir növ o konseptual bilikdə kimi yeni bilik əldə edirsən. Xatırladığın məlumatdan nəticə çıxartmaq, anladığını izah etmək, müqayisə etmək anlamaq mərhələsinə aiddir. Əsasən bax həmişə deyil müəllimlər, həmişə deyil. Əsasən konseptual biliklə bağlı olur. Bax bəzən testdə düşür ki, ancaq konseptual biliklə bağlı olur. Yanlışdır. Ə, əsasən konseptual biliklə bağlı olur. Ən çox imtahanda düşən açar fəillər ümmləşdirmək, qruplaşdırmaq, nə isə müqayisə etmək, nəticə çıxartmaq, təsnif etmək, izah etmək, nümunə göstərmək öz sözlərilə danışmaq, bunlar anlamaq mərhələsinə aiddir. Yeni qoşulan müəllimləri salamlayıram. Gəl indi anlamaq mərhələsinə bir dəfə də qısa izah və sonra nümunələrə keçək. Dedik ki, anlamaq mərhələsi nədir? Biz məlumatı anladığımızı təsdiq edirik. Bir məlumatdan nəticə çıxartmalıyıq, onun mənasını başa düşməliyi, onu anladığımız, anladığımız kimi izah etməliyi, ümmləşdirmə aparmağı bacarmalıyıq, müqayisə etməyi bacarmalıyıq, qruplaşdıra bilməli, nümunə göstərməyi bacarmalıyıq. Baxın müəllimlər, əgər müəllim şagirdə sual verirsə, ismin neçə halı var? Bu xatırlamaq mərhələsidir. Ancaq mən şagirdə sual versəm ki, ismə aid nümunə göstər Bax bu artıq anlamaq mərhələsi olacaq. Çünki şagird artıq nümunə göstərəndə ismi başa düşüb nümunə göstərməlidir. Mən həmişə deyirəm biz bəzən dərsi keçirik, müəllimlərdən soruşuram ki, başa düşdünüz? Və suala deyirəm ki, indi başa düşmüsünüzsə siz misal çəkin. Bax o zaman bəziləri qalır, sualla cavab verə bilmir. Deməli həmin müəllimlərdə anlamaq mərhələsi formalaşmayıb. Ona görə bəzən tələbələr sual verir ki, ay müəllimə şagird ismi bilməsə nümunə çəkə bilərmi? Müəllimlər yadda saxlayın, biliyin növləri kimi taksonomiyanın mərhələləri də bir-birinə sıx əlaqəlidir. Əgər şagirddə xatırlamaq mərhələsi olmasa, anlamaq mərhələsi formalaşa bilməz. Anlamaq mərhələsi formalaşmasa, tətbiq mərhələsi formalaşa bilməz. Bunlar bir-birinə bağlıdır. Amma hər birinin özünə məxsus xüsusiyyəti var. Hər birinin özünə məxsus e, belə deyək, e, cəhətləri var ki, onu digər taksonomiyanın mərhələlərindən fərqləndirir. Gəlin baxaq. O obrazları xarakterinə görə müqayisət ən çox düşən anlamaq mərhələsinə aid suallardan biri də Məlimlər bax bəzən bunu müəllimlər ya xatırlamaq mərhələsi götürürlər, ya təhlil mərhələsi götürürlər. Əsərdə iki obraz var və mən onu xarakterizə etməliyəm. Nədir bu xarakterizə etmək? Yəni tutaq ki, deməliyəm ki, xeyir obrazı necə obrazdır, şər obrazı necə obrazdır, onlar hansı işləri gördülər. Yəni bunlar haqqında danışa bilirəmsə, onların xarakterinə uyğun xüsusiyyətləri izah edə bilirəmsə, anlamaq mərhələsinə aittir. Verilmiş atalar sözünün mənasını izah et. Bax, mən şagirdə deyirəm ki, "İci dölər adı qalar, nüxənnətin nəyi qalar?" Bu atalar sözünün mənasını izah edə bilərsən? Bunu yaddaşı olan çox cavab verə bilməyəcək bu suala. Ancaq qavraması, anlaması yaxşı olan uşaq Şagird bu suala cavab verəcək. Ona görə atalar sözünün mənasını izah etmək, hər hansı bir aforizmi şagirdə deyirsən, bir məsəli şagirdə deyirsən, bir rəvayətdən danışırsan, şagird onu izah edə bilirsə, oradan çıxan nəticəni izah edə bilirsə, anlamaq mərhələsidir. Mətndəki hadisələr necə davam edəcək? Qəbula düşən suallardan biri. Mətndəki hadisə necə davam edəcək? Müəllimlər ibtidai sinif müəllimləri olacaqsınız inşallah. Yəni bizdə əsasən ibtidai sinif müəllimləri də mən istəyənlər. Baxın Müəllim şagirdə bir hekayə verir. Bəzən bu hekayələr 3-4 hissədən ibarət olur. Biz 1-ci, 2-ci, 3-cü hissələri oxutdurandan sonra şagirdə deyirik ki, növbəti hadisələ necəcə reallaşacaq? Ya yəni, da şagird artıq o oxuduğu 1-ci, 2-ci, 3-cü hissəyə görə anlamalıdır ki, 4-cü hissə Necə davam edəcək? Bax bu anlamaq mərhələsinə aiddir. Bir dəfə də söyləyirəm. Mətindəki hadisələr necə davam edəcək? Buna şagird cavab vermək üçün şagird əvvəlki hissəni anlamalıdır ki, başa düşsün ki, mətində bundan sonrakı hadisələr necə davam edəcək? Düsturu öz sözlərindən istifadə edərək izah edirəm. Yadda saxlayın, müəllimlər, izah edirəmsə, öz sözümlə danışıramsa, müqayisə edirəmsə, nəticə çıxarıramsa, mahiyyətini anlayıramsa, anlamaq mərhələsinə aiddir. Hekayəni öz sözlərinlə danış. Baxın, müəllimlər, şeir xatırlamaq mərhələsinə aiddir. Çünki mən şeiri olduğu kimi nöqtəsinə, vergülünə qədər danışmalıyam, düz danışmalıyam. Bunu mən dəyişə bilmərəm. Amma hər hansı bir hekayəni öz sözümlə danışa bilərəm. Bəzi şagirdlər var, burada sertifikasiya müəllimləri də təsdiqləyir. Bəziləri mətnini geniş danışır, bəziləri qısa, bəziləri yalnız əsas ideyə üzərində öz fikirlərini söyləyirlər. Yəni biz bunu anlamaq mərhələsi kimi götürürük. Hər uşaq necə anlayıbsa mövzunu, Necə başa düşübsə, necə danışmaq istəyirsə, elə də danışa bilər. Anlamaq mərhələsinə aiddir. Feli və feli sifətin oxşar və fərqli cəhətlərini müqayisə ilə. Məsələn, iki şair verər, de gör bu şairəni müqayisə ilə, bu da anlamaq mərhələsinə aiddir. Sonra sona obrazının əsərin əvvəlindəki və sonundakı xüsusiyyətlərini izah elə. Bəli, yenə də izah etmək sözünü biz burada görürük. Əgər bir obrazın mən e, belə deyək, xüsusiyyətlərini izah edə bilirəmsə, həmin obraz haqqında danışa bilirəmsə, bu anlamaq mərhələsinə aiddir. Qəbula düşən sual: Musiqiyə qulağaz məzmunu təsvir et. Bunu müəllimlər tətbiq mərhələsi götürmüşdə. Əziz müəllimlər, yadda saxlayın, bəzən ibtidai sinif müəllimləri, yenə də sertifikatlaşma müəllimlərinin köməyinə ehtiyacım olacaq burada. Bəzən biz dərslərdə musiqi qoyuruq, sonra şagirdlərə bir qələm, A4 kağızı veririk ki, nə hisslər keçirdi? Yəni musiqi səndə hansı təsvirləri oyatdı? Məsələn, vətənpərvərlik haqqında qoya bilərik, əmək nağmələri haqqında qoya bilərik, müharibəyə aid bir mahnı qoya bilərik. Şagird mahnının sözlərinə uyğun, mahnının melodiyalarına uyğun, məzmunu təsvir edə bilirsə, bu tətbiq deyil. O, anlayır ki, təsvir edir, müəllimlər. Anlamasa, başa düşməsə ki, bu mahnını nədən bəstəliyir, e, heç vaxt onu yaza bilməz. Bəzən mən musiqiçilərdə görürəm, deyirlər ki, biz Yalıq çərəmi mahnısını bəlkə siz də bilirsiz, onu toyda oynamazlar. Amma maşallah bizdə hər kəs onu toyda oynayır və bir dəfə bir musiqiçi İnsan qeyd etdi ki, siz bilsəsiz ki, o mahnının tarixi haralara gedib çıxır, heç vaxt o mahnını toyda oynamazsınız. Bizə o daha şən, daha ritmik bir mahnı hava kimi gəlir və biz onu oynayırıq. Amma onun bir tarixi ilə, bir keçmişi ilə biz maraqlansay, yəqin ki, o musiqiçinin dediyi kimi biz o mahnını oynamarıq, əziz müəllimlər. Anlamaq mərhələsi haqqında da Bu qədər. İndi anlamaq mərhələsindən mənə bir sualınız qaldı mı? Baxın, bu ə, nümunələr göstərdim sizə. Bunların çoxu qəbala düşmüş nümunələrdir. Nə sizə qaranlıq qaldı? Hansı nümunəni başa düşmədiniz? Ümumiyyətlə anlamaq mərhələsində nə sizə aydın olmur? İndi rəylərə baxıram. Aha, samal elə araşdırarsınız, sonra belə yazarsınız tarixini. Əslində mən tarixini bilirəm, amma siz də araşdırarsınız. Aha. Sualınız var, əziz müəllimlər? Sualınız varmı? Hər ayları görmürdüm, mama indi görürəm. Deməli, ə Yaqub müəllimə soruşur ki, faktoloji bilik və deklarativ bilik eynidir? Bəli, eynidir. Faktoloji deklarativ sinonimdir. Bəzən faktoloji bilik qoyul testdə, bəzən deklarativ bilik. Aha. Çox sağ olun Fəryadə müəllimə, təşəkkür edirəm gözəl sözlərinizə görə və keçən dəfəki canlı dərsdən sonra həqiqətən də telefonumda bəlkə 200-ə 300-ə yaxın mesaj toplanmışdı. O mesajlara görə ayrıca sizə təşəkkür edirəm. Əziz müəllimlər, sağ olun, var olun ki, hər bir müəllimin əziyyətini siz də qiymətləndirə bilirsiniz. Yəni bunu bacarmayan insanlar belə var, amma siz bacarırsınızsa mən də sizə təşəkkür edirəm. Gəl indi tətbiq etməyə mərhələsinə baxaq. Görək tətbiq etməyə mərhələsi nə? Və biz hazırda aşağı təfəkkür səviyyəsinə ə, aid olan 3-cü mərhələni izah edirik. Tətbiq mərhələsi bax biraz qazdırılan mərhələdir. Bu mərhələdə mənə diqqətlə qulaq asın. Bu mərhələnin bəzi açarsözləri var ki, Çox vaxt 99% testdə həmin sözlərdən qoyub testi tapmaq olur. Yəni taksonomiya ilə aid olan ə, sualı tapmaq olur, mərhələni tapmaq olur. Tətbiq etmək nədir? Gəlin baxaq. Hər hansı bir işi həll edərkən müəllimlər, biz hansısa bir prosestən istifadə etməyi bacarıqsa, deməli bizdə tətbiq etmək mərhələsi formalaşıb. Bir daha deyirəm. Hər hansı bir işi həyata keçirdərsə, keçirdərkən, hər hansı bir işi həll edərkən biz prosedurlardan istifadə edirik. Baxın, bu prosedurlar məhz tətbiq mərhələsi ilə bağlıdır. Tətbiq mərhələsi əsasən amma həmişə deyil. Bax, hamısının qabağında yazmışam, həmişə deyil. Çünki e, testdə düşür ki, həmişə hər zaman prosedural biliklə bağlı olur. Yanlışdır müəllimlər, həmişə yox əsasən prosedural biliklə bağlı olur. Açar felləri, ən əsas açar fellərin yazmışam, hamısını yazmamışam. icra etmək, səhnələşdirmək, cədvəl tərtib etmək, həll etmək, öyrəndiyindən istifadə etmək. Məlimlər, bax burada həll etməkdir, səhnələşdirməkdir, öyrəndiyindən istifadə etmək. Bax bu açar sözlər dəfələrlə ilə imtahanda sizin qarşınıza çıxa bilər. Gəlin indi nümunələrə baxaq, bu tətbiq etmək mərhələsini daha yaxşı başa düşək. Deməli, öyrəndiyin düsturdan istifadə edərək məsələni həll et. Məlimlər 2021-ci ildə, 2021-ci ildə, demək olar ki, tətbiq mərhələsinə aid olan bütün suallar məsələ misal üzərində qurulmuşdur. Miqə deyirəm. İbtidai sinifdə misal qoyulmuşdu, məsələ qoyulmuşdu. Deməli, düzbucaqlı, kvadrat, yəni hər tipli məsələ, misal qoyulmuşdu ki, şagird bu ə, deməli misalı, bu məsələni həll edə bilirsə onda taksonomiyanın hansı növü e, mərhələsi formalaşır öyrəndiyin düsturdan istifadə edirsən nə isə öyrənirsən və öyrəndiyindən istifadə etməyi bacarırsansaz tətbiq etməyə mərhələsinə aiddir Yaz yadda saxlayın Leyli və Məcnun əsərini səhnələştirin Məəllimlər bax burada diqqətinizi çəkmək istəyirəm mənə diqqətlə qulaq asın Leyli Məcnun əsərini Öz bildiyin kimi səhnələşdir desə yaratmaq mərhələsi olar. Bax burada mən necə istəyirəmsə, bax öz bildiyim kimi olsa bu olar yaradmaq. Amma kitabda necə verilibsə, dialoqda necə verilibsə elə gedib canlandırırımsa, bu artıq olacaq tətbiq mərhələsi. Bir dəfə də bunun altına xətt çəkib deyirəm, bu ir qəbula düşmüşdür. Əz müəllimlər, əgər Leyli və Məcnun əsərini mən olduğu kimi necə var elə səhnələşdirirəmsə, Bu artıq tətbiq etmə mərhələsidir. Yox, birdən müəllim mənə desə ki, özün necə istəyirsən, o simulyasiyadakı kimi iş üsulları olan simulyasiyadan kimi. Əgər mən özüm necə istəyirəm elə səhnələşdirirəmsə, bu artıq olacaq yaratmaq mərhələsidir. Elektron lüğfəni necə işə salmaq olar? Bu bir işin gedişatı var burda, bir e, proses var burda. Verilmiş isimləri cümlədə işlədin. Verilmiş felləri cümlədə işlədir. Baxın müəllimlər, ismə aid, ism nəyə deyilir? Xatırlamaqdır. İsmə aid nümunə göstər, anlamaqdır. İsimləri cümlədə işlətdirəmsə, bu artıq tətbiqdir. Çünki şagird e, xatırladı, Anladı, indi artıq iş görməlidir. Verilmiş isimləri cümlədə tətbiq etməyi bacarmalıdır. Bəzən iqtidaə sinif müəllimləri bilir, şagirdlərə sözləri veririk. Məsələn, təkcə deyirəm hansı hərəkət bildirir, hansı ad bildirir deyir şagird. Flan söz ad bildirir, flan söz ə, hərəkət bildirir. Amma indi deyirəm ki, gəl cümlədə, işlət cümlədə şədə bilmir. Deməli bu şagirddə nə yoxdur? Tətbiq etmə mərhələsi formalaşmır. Kitabda göstərilən herbari ni hazırlaya bilərsənmi? Bax, kitaba baxıram. Kitaba baxandan sonra nəyisə hazırlaya bilirəmsə, olan şeydən istifadə eləyirəm. Bax, olan şeydən istifadə edə bilirəmsə, müəllimlər, bu tətbiq etmə mərhələsinə aiddir. Yadda saxlayın. Verilmiş reaksiya tənliyini əmsallaşdırın. Məsələn, misal, təllik, istəyir kimya olsun, istəyir bioloji, istəyir coğrafiya, fərqi yoxdur. Yəni bunun mahiyyəti hər yerdə eynidir. Bu olacaq tətbiq mərhələsinə aid. Yağğın zamanı təhlükəsizlik qaydalarından necə istifadə edərsən? Bir daha sizin bu istifadə edərsən, istifadə et, ed, öyrəndiyindən istifadə et bu tipli sözlərə diqqətinizi çəkmək istəyirəm əziz müəllimlər. Bu sözləri yaxşı yadda saxlayın. Problemi həll etmək üçün hansı yoldan istifadə etmək istərdin? Müəllimlərin ən çox əziyyət çəkdikləri bir sual və 2020-ci ildə qəbula düşən bir sual. Bunu müəllimlər yaratmaq mərhələsi götürmüşdü. Müəllimlər baxın, deyir ki, problemi həll etmək üçün hansı yoldan istifadə etmək istəyirsən? Deyirsə tətbiqdə. Problemi həll etmək üçün daha hansı yolu təklif edərsən? Bax, burada artıq mənim təklifimi istəyirsə yaratmaq mərhələsi olacaq. Yox, olan bir yolu seçirəm, problemi həll eləyirəm. Bu bilirsiz bir növ nəyə aiddir? Baxın, konvergentə. Convergent. Və bu sual konvergent düşüncəli insana aiddir. Konvergent düşüncəli insan nə deməkdir? Olan yoldan istifadə eləyir, yeni yol axtarmır. Burda bizdən yeni yol istəmir. Olan bir yolu istəyir ki, götür, birincə seç, problemini həll et. Amma desək ki, yeni yol tap, qeyri-standart bir yanaşma ortaya qoyub problemi həll elə, problemi həll etmək üçün təklif irəli sür, tədbir planı hazırla. Bu kimi tiplər sözlər olsa, bu artıq yaratmaq mərhələsinə aid olacaq. Verilənlər əsasında təlimat hazırla. Bax Verilənlərdən istifadə etmək üçün də bunu yazım. Verilənlərdən istifadə etmək, istifadə etmək. Bu sözü unutmayın, müəllimlər. Verilənlərdən istifadə etmək, olan bir şeydən istifadə etmək, tətbiq etmək mərhələsinə aiddir. Deməli, tətbiq etməy mərhələsi haqqında da bu qədər. İndi yenidən rəylərə baxıram və sizə həmişəki kimi sualın ünvanlayıram. E, tətbiq mərhələsində başa düşmədiyimiz nümunə, tətbiq mərhələsində bizə qaranlıq qalan məqam, nümunələr də sırf də buna düşmüş suallardan olan nümunələrdir, müəllimlər. Aha, baxıram rəylərdə. E, əgər qaranlıq qalan məqam varsa, qeyd eləyin. İbtidai sinif müəllimləri Murad Məmmədov sual verir ki, daha çox hansı ə, mövzuları mükəmməl öyrənməlidir? Ümumiyyətlə imtahana düşməz də düşməzdə var, tüklər demiş. Yəni hansı mövzulardır ki, mütləq bir sual düşəcək, mütləq. Pedaqoji tələbələrdir, bilikdir, taksonomiyadır. Sonra iş usullarından bir sual düşür. Sinifin idarə edilməsindən mütləq bir sual düşür. Yəni bu bir də qiymətləndirmədən bir sual mütləq düşür. Bu suallar artıq zəmanət vermək olar ki, mütləq bir bir sual bu dəstdən düşəcək. Amma qalan ə, yerdə qalan suallar hər bölmədən, bilirsiniz də, bölmə bölmədir. 8, 9, bir də 3 sual düşür. Yəni təhsil qanunundan 3 sual düşür. Sonra fen kurikulumlarının strukturu var. 8 sualı oradan düşür, 9 sual oradan düşür. 8 sualda nəzəriyyə hissəsindən düşür. Aha, əgər sualınız yoxdursa, mən keçim növbəti yuxarı təfəkkür səviyyəsinə aid olan mərhələlərə. Deməli, yuxarı təfəkkür səviyyəsinə aid olan mərhələlər dedik ki, təhlil etməkdir, dəyərləndirməkdir və yaratmaqdır. Əziz müəllimlər, Əslində müəllimlərin ən qorxduğu elə bu 3 mərhələdir: e, təhlil, dəyərləndirmə, yaratmaq. Amma mən deyərdim ki, bu mərhələlərin elə açar sözləri var ki, onu digər mərhələlərdən e, necə deyim, köklü sürətdə fərqləndirir əməlli başlığı fərqləndirir. Ona görə sizə bu mərhələlər çətin gəlməsinə elə ən asan bu mərhələlərdir. Yenə də deyirəm bu mərhələlərin elə açar sözləri var ki, o digər e, deməli mərhələlərdə yoxdur müəllimlər. Gəlin başlayaq təhlil mərhələsindən. Müəllimlərin ən çox əziyyət çəkdiyi bir mərhələdir. Təhlil mərhələsi nə deməkdir? Şagird ona verilən məlumatları hissələrə parçalaya bilirsə Bu hissələr arasından ən uyğun olanı, ən vacib olanı müəyyən edə bilirsə, bu təhlil mərhələsinə aidd deməli. Şagird bir məlumatı hissələrə parçalayır, həm onların bir-biri ilə oxşarlığının, həm fərqini müəyyən edə bilirsə, ən vacib olanı müəyyən edə bilirsə, ən uyğun olanı götürə bilirsə bu təhlil etməy mərhələsinə aiddir. Deməli məəllər, burada açar fellər var, qırmızı hərflərlə yazılan açar fellər. Bu açar fellər hər daim sizin köməyinizə çatacaq. Mən buna əminəm. Hər daim sizin köməyinizə çata bilər əgər diqqətli olsaz. Ən daha vacib həll edici səciyyəvi əsas sözü bir də kiminsə mövqeyini tapmaq. İndi bunların hər birinə aid bir nümunə yazmışam. Gəlin nümunələr üzərində təhlil mərhələsini başa düşək. Baxaq. İkinci Qarabağ müharibəsinin taleyini həll edən vacib məqam nə oldu? Baxın müəllimlər, ikinci Qarabağ müharibəsində əslində bir çox vacib məqam var idi. Yəni baxın, birinci suqolşan azad olundu, sonra digər rayonlarımızın işğaldan azad olması, hər şey əsası idi. Heç nə istəyə bilməz ki, 44 günlü müharibədə 1 gün boşa getdi. 44 günün 44 günü də əziyyətlə bizə başa gəldi. Bəs ən vacib məqam Müharibənin taleyini həll edən məqam hansı oldu? Təbii ki, bunun üçün şagird təhlil eləyib bu mərhələlərdən birini götürməlidir. Məsələn, siz əgər müharibə haqqında qısa metrajlı filmlər var, onlara baxsaq görərsiz ki, müharibənin taleyi bir səf eləmirsə 3 oktyabr Suqovşanın azad olunması oldu. Bir də Şuşanın alınması oldu. Yəni bunlar müharibənin taleyini həll elədi. Bax, yenə də deyirəm, müharibədə 44 günlü müharibədə çox döyüş oldu. Bir neçə rayonumuz işğaldan azad olundu. Başa düşürsüz? Amma mən ən vacibini soruşuram. Ən vacibini soruşursam, sən orada artıq o müharibəni hissələrə parçalamalısan, ayır deməlsən, müharibənin taleyini hansı döyüş, hansı gün daha həlldici etdi? Bax, onu ə, deməlisən. Sonra Abbasəd yoxsa Mirzə Ələkbər Sabir uşaq ədəbiyyatında daha çox tanınıb. Baxın müəllimlər, müqayisə anlamaq mərhələsində də var, e, təhlil mərhələsində də var. Anlamaq mərhələsində sual belə olardı. Abbasəd və Mirzə Ələkbər Sabirin oxşar və fərqli cəhətləri. Oxşar və fərqli cəhətlərini deyirəm. Yəni xatırlayıram, sonra da bir ümmləşdirmə aparıram, müqayisə eləyirəm onları. Amma burada görün nə deyirəm? Deyirəm ki, Abbas Səhət uşaq ədəbiyyatında daha çox tanınıb, yoxsa Mirzə Ələkbər Sabir? Baxın, artıq sən burdan ya Abbas Səhəti seçməlisən, ya da Mirzə Ələkbər Sabiri. Baxın, təhlil mərhələsində bu var, müəllimlər. O, e, inşallah isabitli müəllimin ehtimal nəzəriyyəsi dərslərində belə bir məsələ var. Nəyisə əlinə atıb torbanın çərisinə götürürsən. Təhlil mərhələsində bu var. Təhlil mərhələsində sən nəyisə götürməlisən, seçim eləməlisən, çıxdaş eləməlisən. Bir məsələ daha qabardılıb önə çıxarılmalıdır. Təhlil mərhələsində ikisini də götürə bilməzsən, birini götürməlisən. Bax, təhlil mərhələsinin əsas açar sözü budur mütləq birini götürməlisən. Mən də məsələn deyərdim ki, Abbas Səhət uşaq ədəbiyyatında daha çox tanınıb. Hətta mən bunu özümdən demirəm. Abbas Səhətin və Mirzə Ələkbər Sabirin yaradıcılığını təhlil edib sonra qərara gəlirəm ki, yox, Abbas Səhət daha çox tanınıb. Baxırsan, Mirzə Ələkbər Sabir də çox yazıb şeir yazır. Amma Abbas Səhətin şeirlərinin sırf onun uşaq ədəbiyyatında tanınmasına səbəb olub. Birini seçdim, götürdüm. Abbas Səhəti seçdim götürdüm. Suyu çirkləndirən ən vacib amil hansıdır? Baxın, müəllimlər, suyu çirkləndirən ən vacib amil. Suyu çirkləndirən bir neçə amil var. Tullantılar suya tökülür, sonra neft suya tökülür, zəhərli maddələr suya tökülür. Yəni bir çox ə, amil var. Amma mən sizdən ən vacibini istəyirəm. Yəni ən vacib amil təbii ki, bax tullantıları bəzən təmizləmək olur. Amma mən e, bir dəfə onu da bir sənədli filmdə gördümüşdüm ki, neft suya töküləndə neçə əsrlər boyu onu sudan təmizləmək olmurmuş. Bax, deməli ən e, suyu çirkləndirən ən vacib amil o neftin kimyəvi maddələri e, deməli suya axıdılmasıdır ki, canlılar da nəf olur. Ən vacibini istəyirəm müəllimlər. Müharibə zamanı Azərbaycanı hansı dost ölkə daha çox dəstəy oldu? Təbii ki, baxın, bizə Pakistan da, sonra Türkiyə də bizə kömək olurdu. Bir çox dost ölkələr, Macaristan da Azərbaycana kömək olurdu. Çox köməyi var idi. Amma mən deyirəm ki, hansı daha çox dəstək olurdu? Hansı daha çox dəstək olurdu? Yəni bu dost ölkələrdən birini götürməyinizi istəyirəm sizdən. Təhlilin əsas açar sözü budur birini götür, seç, çıxdaş elə birini götür, birini müəyyən elə. Məsələn, mən də eldim ki, Türkiyə Azərbaycanın daha çox yanında oldu və bunu da e, mən belə deyək də isbatla deməliyəm. Yəni mən bunu öz başıma yox, isbatla deməliyəm ki, Türkiyə daha çox Azərbaycana kömək oldu. Gəlin indi baxaq növbəti suala. İslam dinini digər dinlərdən fərqləndirən səciyyəvi, bax bu sözü diqqətinizə çəkirəm, bəzən bu söz müəllimlərin yadından çıxır. Səciyyəvi cəhəti müəyyən edin. Baxın, demirəm ki, İslam dini ilə Xristiyan dininin oxşar fərqli cəhətləri nələrdir? Baxın, İslam dini bilirsiz ki, bizim sonuncu dinimizdir. Belə baxanda Xristian dini İslam dinindən də öncə yananıb. Təbii ki, bizim oxşar, fərqli cəhətlərimiz var, müəllimlər. Bizim dinimiz onlardan ə, tamamilə fərqlənmir. Oxşar cəhətlərimiz var bizim. Amma mən deyirəm ki, İslam dinini onlardan fərqləndirən səciyəvi nədir? Yəni ən əsas cəhət nədir? onlardan fərqlənsin. Elə bir cəhətdir ki, digər dillərdən fərqlənsin və ona görə əhəmiyyətli olan son dinimiz İslam dini hesab olunsun. Bunu deyirəmsə, bu da təhlil mərhələsinə aiddir. Sonra baxaq. Leyli Məcnun obrazı Nizaminin yoxsa Füzulinin qələmində təsirli alınır? Baxın, mən desəm ki, Nizami Gəncəvinin Leyli Məcnunu ilə Füzulinin Leyli məcnununun müqayisə ilə. Müqayisə edirəmsə, bu onlarda anlamaq mərhələsidir. Amma mən nə deyirəm? Deyirəm ki Nizaminin Leyli məcnunu daha yaxşıdır, yoxsa Füzulinin? Sən qərar verməlisən, ya Nizaminini götürməlisən, ya Füzulini. Bunu da isbat edib götürməlisən. Və təhlil mərhələsində bunu istəyir. İsbət elə birini götür. Nizami yoxsa Füzuli? Nəyə görə? Nizami nəyə görə Füzulinin Leyli Məcnununu əsas götürürsən? Hətta mənim bildiyimə görə birinci Nizami Gəncəvi yazıb Leyli Məcnunu, amma Füzulidə daha təsirli alınır. Ədəbiyyat dərsinə mənim elə yadımda qalmışdı, bilmirəm, düzdür yoxsa səhvdir. Aha, məsələni həll etmək üçün ən uyğun olan yolu seç. Baxın, Biz məsələni x ilə də həll edə bilərik, tam hissə modeli ilə, cədvəllə, diaqramla, şəkillə, şərtlə. Amma müəllim belə deyir ki, ən uyğun yol hansı yoldur? Hansı ilə daha tez həll edirsən? Bax, mən bunu seçə bilirəmsə, seçib götürə bilirəmsə, təhlil etmə mərhələsinə aiddir. Sonra şagirddən soruşuram ki, nə üçün bu ideya əsasdır? Şagird ideyanın nə üçün əsas olduğunu vurğulanmalıdır. Nəyə görə bu əsas ideyadır? Mətim verir şagirdə daha çox ibtidaisətdə bundan istifadə eləyir. Deyir uşaqlar, bax mətnə oxudunuz. Mətnində bir çox ideyalar var idi. Yaxşılıq, dostluq, ə, nə bilə, vətənpərvərlik, əməksevərlik, çox şey var idi. Bəs mətnin əsas ideyası nə idi? Mətnində əsas ideya nədən bəhs eləyirdi? Bunu şagirdən soruşuramsa, təhlil etməyə mərhələsinə aiddir. Sonra müəllif hekayədə nə demək istəyirdi? Mənim fikrimi soruşmur. Müəllimlə bax bu sual çox düşür testə. Müəllifin fikrini soruşur. Bax müəllif olmasın, müəllifi qoyaq qırağa. Kiminsə fikrini soruşur sizdən. Deyir ki, bu insan nə demək istəyirdi? Kimnəsə söhbət eləyirsən Hər insan gedəndən sonra rəfiqən səndən soruşur ki, Nigar nə demək istəyirdi və ya xofta Günel nə demək istəyirdi? Və bunu nə demək istədiyini anlamaqsız sənin təhlil etmək mərhələsi səndə formalaşmalıdır. Çünki həmin insanın dediklərini analiz eləməlisən. Çıxda şeniyib tapmalısan ki, o sənə nə demək istəyirdi. Bəzən olur ki, kimsə gəlir insana ürəyin sözünü deyir gedir. Qalırsan belə ki görəsən mənə nə demək istəyirdi bu insan? Fikirləşirsən. Bax, təhlil etmə mərhələsi odur, müəllimlər. Yuxarı təfəkkür səviyyəsinə aiddir. Daha çox mantiqi təfəkkürlə bağlı olur. Bir də daha çox konseptual biliklə bağlı olur. Amma baxın müəllimlər, xahiş edirəm diqqətli olun. Həmişə demirəm ki daha çox deyirəm və diqqətinizlə də buna çəkmək istəyirəm. Təhlil mərhələsi haqqında bu qədər. İndi yenə də rəylərə baxıram ki, testləc rəylərə baxım ki, bəlkə kiminsə sualı olar. Nə isə başa düşməzsiniz. Halısısa nümunə sizə qaranlıq qalar ki, mən bu nümunə ilə razılaşmıram müəllim deyə bilərsiniz və mən yenidən həmin nümunəni sizə izah edirəm. Aha, başqa rəylərdə yazmağa görə kimin nə problemi qaldı? Təşəkkürlər, Təranə Məmmə, çox sağ olun. Aha, yuxarıda bir müəllim yazıb ki, digər taksonomiyaların növlərini də izah etsə sevinərəm. Təbii ki, gələcəkdə həftəlik mövzularımız məhz emosional və psixopatoloji taksonomiya ikisi bir yerdə izah olunacaq. Onda da belə ən əsas açar sözlər, açar məqamlar qeyd olunacaq ki, sizin heç bir probleminiz qalmasın. Ən çox Ülviyə müəllimə yazıb ki, mənim ən çox çaşdığım mövzulardan bir idi. Ülviyə müəllimə inanın ki, siz bu PDF-i çıxartsanız, Testdən sonra bir dəfə də özünüz oxusasınız, nümunələrə baxsasınız, mənim göndərdiyim testləri işləsəsaz, videolara baxsasaz, həmin testlərin videolarına baxsanız, heç bir problem qalmayacaq sizdə. Təşəkkür eləyirəm, çox sağ olun gözəl sözlərinizə görə. Sualınız yoxdursa keçək və mən e, növbəti mərhələyə keçməmişdən öncə demək istəyirəm ki, videonu bəyənməyi, rəy yazmağı, paylaşmağı unutmayın. Qoy digər müəllimlər də bu tipli videolardan yararlana bilsinlər. Bəzi müəllimlərimiz var, onlar ödənişsiz şəkildə hazırlayırlar. E, bu videolar həmin müəllimlərə dəstək məqsədi daşıyır və mən yenidən qeyd etmək istəyirəm ki, sırf mənim götürdüyüm mövzular qəbula bir-bir düşən mövzulardı və istifadə etdiyim nümunələrin çoxu da yəqin qəbula getmiş müəllimlər var burada, onlar da təsdiq edə bilər ki, istifadə etdiyim nümunələr də qəbul suallarıdır. Yəni birbaşa özünüzü qəbuldakı kimi hiss edə bilərsiniz, sınaqlarda da, dərslərdə də, əziz müəllimlər. Keçək dəyərləndirmə mərhələsinə bir müəllim yazır ki, nümunəni tam ekrana qoyun. Qrupa göndəriləcəyi narahat olmayın. Qrupa göndəriləcək PDF qrupa göndəriləndə oradan baxarsınız. Lazım istəyirsə çıxarda da bilərsiz PDF-i. Çıxardın daha qəşəng öyrənir. Aha, gəlin başlayaq dəyərləndirməyə mərhələsinə. Qeyd etdiyim kimi, dəyərləndirməyə mərhələsi e, burada da elə sözlər var ki, bunu digər mərhələlərlə qətiyyən qarışdıra bilməsiniz. Ə hansı sözlərdir? Baxın müəllimlər, dəyərləndirmə mərhələsində sən, xalsızsa meyarlar əsasında, nə isə mühakimə etməlisən, öz münasibətini bildirməlisən, nə isə yoxlamalısan, dəyərləndirməyin tələb olunur. Sənin dəyərləndirməyin tələb olunur. Baxın, anlamaq mərhələsində bizə deyir ki, hekayəni öz sözlərinlə danış. Dəyərləndirmə mərhələsində deyir ki, hekayəyə münasibətini bildir. HİE-dəki hadisələrə münasibətini bildir. Mənim fikrim lazımdır. Dəyərləndirmə mərhələsində gəlin bir şeyi başa düşək. Mənim fikrim lazımdır. Heç kəsin demədiyi bir fikir lazımdır ki, o fikri mən deməliyəm bu əsər haqqında. Məsələn, müəllim e, tutaq ki, bir obrazı götürür, şagidlərə sual verir ki, bu obraza sizin münasibətiniz necədir? Biri deyər pisdir, biri deyər yaxşıdır, biri deyər ortadır. Və müəllim sonra deyər ki, nəyə görə indi belə deyirsiniz? Fikrinizi əsaslandırın. Yəni tutaq ki, müəllim məndən soruşur ki, Məryəm obrazı necə obrazdır? Mən deyirəm pis. Tu müəllim də mənə sual verici nəyə görəsən fikirləşirsən ki, Məryəm obrazı pis obrazdır? Yəni fikrini əsaslandır. Mənim əsaslandırmam istiyi, arqument gətirmək, əsaslandırmaq, öz mövqeyimi ortaya qoymaq, dəyərləndirmək, meyarlara uyğun mühakimə eləmək, nəyinsə effektivliyini yoxlamaq, dəyərləndirmək mərhələsinə aiddir və 99% bu sözlər testdə olur. Müəllimlər 99% Bu sözlər testdə olur. Meyarlara uyğun mühakimə etmək, əsaslandırmaq, nəyisə arqument gətirmək, öz mövqeyini ortaya qoymaq, hər hansı bir hadisəni dəyərləndirmək, münasibətini bildirmək. Gəlin indi baxaq, buna aid nümunələr üzərində izah edək. Bəli, tənqidi təfəkkürlə əlaqəlidir. Zəhra müəllimə ancaq əsasən, əsasən tənqidi təfəkkürlə əlaqəlidir. E, deməli Məyarlara əsasən dostunun çıxışını qiymətləndir. Bax mənə bir neçə meyar verilib. Mən bu meyarlara görə öz dostumun çıxışını və ya hətta hər hansı bir sinif yoldaşımın çıxışını qiymətləndirməliyəm. Mən nəyisə qiymət verə bilirəmsə Mənim qiymətimə bax, başqasının qiyməti yox. Mənim qiymətim lazımdırsa burada bu dəyərləndirmə mərhələsinə aidddir əsmlər. Çünki mənim qiymətimi istəyirlər burada. Kütləvi peyvəndləşməyə qarşı münasibətinizi bildirin. Məsələn, baxın, peyvənd adi bir peyvəndli götürək. Biri deyirdi peyvənd vurum, biri deyirdi peyvənd vurmayın, biri deyirdi pisdir, biri deyirdi yaxşıdır. Hər kəs bir şey deyir də, biri vurdurur, biri vurdurmur. Yəni hər kəsin bu öz şəxsi fikri idi, münasibət fərqli-fərli idi. Məsələn, adi bir evdə, bir ailədə ata deyir vurmaq lazımdır, deyir ana deyir vurmaq lazımdır. Hər kəsin öz münasibəti var idi burada. Kütlələ peyvəndləşməyə qarşı münasibətinizi bildirin. Sənin münasibətin istənilir, müəllimlər, sənin münasibətin. Hekayədəki hadisələrə münasibətini bildir. Yenə də İşə dairci hadisələr şagirddə bir çox təəssürat oyada bilər. Məndə başqa cür təəssürat, Zəhrədə başqa cür təəssürat, Günayda başqa cür təəssürat, fərqli-fərqli təəssürat oyada bilər. Yəni müəllim mənim fikrimi, mənim münasibətimi istəyir və deyirsə, arqument gətir, nəyə görə sən belə fikirləşirsən? Bu obraz haqqında, bu hekayə haqqında. Oxuyub anlama bacarıqlarının effektivliyini yoxla yoxlamaq, qiymətləndirmək, arqument gətirmək, nəyəsə münasibət bildirmək aid olacaq dəyərləndirmə mərhələ, mərhələsinə. Hökmdarın qərarını mühakimə edə bilərsənmi? Yəni bu bilirsiz nə deməkdir? Hökmdar bu qərarı verir. Sən bu qərarla razısan? Yəni mühakimə edə bilərsən onun qərarı nəyə görə düzdür? Burda yenə də mənim fikrimə müəllim diqqət çəkir. Aktual məsələlərdən birini seç və debat təşkil et. Debat təşkil etmək müəllimlər dəyərləndirməyə mərhələsinə aiddir, yadda saxlayın. Çünki debatda iki tərəf olur, biri təsdiq edən, biri təkzib edən tərəf olur və debatda hər kəsin öz fikri olur. Hər kəsin öz fikri olur. Hər kəs məsələyə fərqli mövqeydən baxa bilər. Yəni mən başqa deyirəm, sən başqa deyirsən, ona görə bu dəyərləndirməyə mərhələsinə aidddir. Belə, dəyərləndirmə mərhələsi haqqında da bu qədər. Yenidən rəylərə baxın. İnşallah ki, qarışdırmayacaqsınız. Testləri işləyiksə də bu beyninizə oturacaq. Amma əsas məsələ sizin bu PDF-i oxumağınız və dərsə 2 dəfə, 3 dəfə diqqətlə qulaq asmağınızdır. ət maşınını necə işə salarsan? Baxın, necə işə salarsan ət maşınını? Təbii ki, bu tətbiq etmə mərhələsidir. Ət maşınını necə işə sala bilərsən? Sərfə eləmirəmsa, texnologiya müəllimlərinə düşmüşdü bu sual. Hətta bu bu tiptə düşməmişdi, biraz fərqli düşmüşdü bu sual. Bu tətbiq etmə mərhələsinə aidddir. Elektron löyfəni necə işə sala bilərsən? Miqə 2021-in 2020-ci ildə ya da 2019-cu ildə Miqə elektron löyfəni necə işə salarsan? Bu sual düşmüşdür. Xeyalım Əhzadə, inşallah bundan sonra qarışdırmayacaqsınız. Aha. İmtahana girəndə məsələ başa düşürəm. Müəllimlər imtahana daxil olanda insanda həyəcan olur amma bir şey fikirləşmək lazımdır ki, imtahana daxil olanda bu son deyil. Mən bu gün qalib gələ də bilərəm, qalib gəlməyə də bilərəm. Bu gün mənim günüm də ola bilər, mənim günüm olmayə də bilər. Yəni bəzən biz oturub gedib otururuq imtahanda ki, birdən qəbula və ya hətta sertifikasiyadan 60 bal yığmasam nə olar? 50-ni keçməsəm nə olar? 30-u keçməsəm nə olar? 100-ü keçməsəm nə olar? Miqlər də belə düşünür. Ə, ailəm nə deyər? Qonşu nə deyər? Qohum nə deyər? Heç bir şey fikirləşməyin. Bu həyatda əsas olan sizsiz müəllimlər, əsas olan sizin arzularınızdır, sizin xəyallarınızdır. Heç kəs fikirləşmir. Bu il girməsiniz, gələnlər olar, gələnlə olmaz o biri olar. Əvvəl axır bir gün əgər məqsədiniz varsa, inanın ki, Allah sizi o məqsədinizə çatdıracaq. Mən 7 il bir universitetin xəyalı ilə yaşamışam və Həmişə deyirdim ki, mən bu fakültəni mütləq oxumalıyam, oxumalıyam. Yəni birinci aldığım ali təhsillə heçcür başa bilmirdim, istəmirdim. Amma 7 ildən sonra heç gözləmədiyim bir anda Yəni o qədər düzdür. Allah deyir ki, səndən hərəkət, məndən dərəkət. Gözləmədiyim bir anda mən ə, həmin fakültədən oxumaq mənə qismət oldu. Nəyə görə? Çünki mənim arzum var idi, mənim xəyalım var idi, onu gerçəkləşdirdim. Sizdə də müəllimlər, bir məqsəd qoyun. Gecə gündüz o məqsədi fikirləşin. İnanın ki, bir gün Allah sizi o məqsədinizə çatdıracaq. Keçə yaratmaq mərhələsinə Deməli, yaratmaq mərhələsi ən sevdiyim mərhələlərdən biri, ən asan mərhələlərdən biri. Bu mərhələni heç nə ilə qarışdırmaq olmaz. Müəllimlərin ən çox düşən suallardan biri də yaratmaq mərhələsinə aid olur. Rahat mərhələdir. Gəlin görək yaratmaq mərhələsi nədir? Adı üstündə, yaradırsan, yeni bir şey yaradırsan, ictad edirsən, yeni bir Əşya hazırlırsan, nə bilim şeir yazırsan, musiqi bəstəliyirsən, notlar verilirsənə, o notlardan yeni mahnı bəstəliyirsən, qeyri-standart yanaşma ortaya qoyursan, bir tədbir planı irəli sürürsən, təklif planı irəli sürürsən Nə isə istəyirsənsə reklamı yaxşı alınsın, buqlet düzəldirsən, simvol düzəldirsən, yaradırsan müəllimlər. Bax, bu yerə diqqətinizi çəkmək istəyirəm. Bəzən deyir ki, yaratmaq mərhələsi aşağı siniflərdə formalaşdırılır. Yadda saxlayın, taksonomiyanın mərhələləri aşağı sinifdən başlayaraq bütün siniflərdə formalaşdırılır. Yəni elə 1-ci sinifdən başlayır. Siz inşallah yaratmaq mərhələsini öyrənsiz, orada görərsiz ki, iki yerə bölünür yaradıcı düşüncədə 2K yanaşması var. Yəni böyük K, kiçik K. Yəni bir var. Biz əgər gözəl geyinə biliriksə, süfrə dizayn edə biliriksə, bu kiçik K-dır. Bunu yəni 100 insandan 70-i edə bilər gündəlik həyatda. Amma məsələn mən hər hansı bir e, robot hazırlayıram, maket hazırlayıram, simvol hazırlayıram, bu artıq böyük K-ya aiddir. Deməli, əgər deməli kiçik K-lar olmasa insan böyük K-lara gedə bilməz. Birinci ev elə kiçik yaradıcılıqdan başlamaq lazımdır ki, sonra böyük K-lara gedə biləsən. Gəlin indi baxaq açar sözlərinə. Açar sözləri nədir, müəllimlər? Deməli, yaratmaq mərhələsinin açar sözləri ən çox düşən açar sözləri simvol buqlet buqlet bilirsiz nə deməli müəllimlər bəzən olur ki, kart formasında payda yılları reklam xarakterli buqlet odur. Tədbir planı, təklif planı, yeni formada dizayn etmək, ictiad etmək, öz bildiyin kimi səhnələşdirmək, qeyri-standart yanaşma, qeyri-standart mövqe, divergent düşünmək, yaradıcı təfəkkürə aiddir. Gəlin nümunələrə baxaq. Heyvanları qorumaq üçün tədbir planı hazırla. Heyvanları qorumaq üçün tədbir planı hazırla. Bu il qəbula düşmüş bir sual. Plan hazırlayıram. Məsələn, bunu müəllimlər tətbiq mərhələsi götürmüşdü bəziləri. Baxın müəllimlər, ə, heyvanları qorumaq üçün burada olan hər bir müəllim tədbir planı hazırlaya bilərmi? Təbii ki, yox. Bu yaradıcı düşüncə kimdədir? ə daha çox onda alınır. Sonra insanların tibbi maskadan istifadə etməsi üçün təklif planı irəli sür. Yəni tibbi maskadan istifadə etmək üçün elə bir təklif planı irəli sür ki, insanlar maska taxsınlar. Baxın mən elə bunu sizə xatırlatmaq istəyirəm. Mən heç vaxt maska taxmırdım pandemiya dövründə. Cəlmə olunmurdum, düzdür? Həmişə Allah qoruyurdu, cəlmə olunmurdum. Amma taxa bilmirdim maskanı. Bir dəfə mən metrodan uşaqda bilmirəm. Bəlkə o maket sizin də yadınızdadır. Bir maket düzəldirdil məktəblilər uşaqlar. <laughs> Deməli o maket necə idi? E, yaşlı bir insan balaca bir uşağın əlini tutur, deyir ki, mən yaşamaq istəyirəm, mən ölmək istəmirəm. Bax o söz mənə çox pis təsir eləmişdi məbəllər. Yəni həqiqətən də indi də hər hansı nənzərə yadıma düşəndə çox pis oluram. Təsirli idi mənə. E, elə bil mən ondan sonra başa düşdüm ki, yox, mən təkcə özümü yox, ətrafındakı insan ola bilər. Məsələn Mən atamla, ailəmlə qalmıram deyə, ə, yaşlı bir insanla yaşamıram deyə, amma bəs mən onun daşıyıcısı ola bilərəm və kimisə xəstələndirə bilərəm. Ondan sonra heç vaxt maska mənim ağzımdan çıxmadı. Ə, bax bu kim yaratmışdursa onu, həqiqətən də o mənim düşüncəmə təsir elədi. Baxın budur yaradıcı düşüncə, budur yaratmaq mərhələsi. Reklam xarakterli poster hazırla. Bax bəzən olur bizdə də kursda Məsələn, rəhbərlik menecerlərə göstəriş verir ki, elə bir poster hazırlayın ki, kursun kurs daha çox tanınsın. Kursa daha çox tələbə gəlsin. Bax bu posteri hazırlamaq üçün düşünmək lazımdır. Hər insan bunu düşünə bilməyə. Mən etiraf edirəm ki, məsələn bizdə Vətalət xanım, sonra Fidan müəlliməmizin bu baxımdan həqiqətən də gözəl ideyaları olur, amma məndə bu ideya biraz zəyifdir. Yəni yeni bir ideya Elm ay məsələsi biraz zəifdir. Sonra su qıtlığını aradan qaldırmaq üçün alternativ yol fikirləşin. Yəni bu da elə bir şeydir ki, bunu ancaq yaradıcı təfəkkürü olan insan fikirləşə bilər. Yəni hər insan xatırlamağı tətbiq etməyə olan bir insan durub bunu fikirləşə bilməz. Mütləq yaradıcı təfəkkürü olan insan bunu fikirləşməlidir. Hekayəyə uyğun şeir yaz. Bəli, hekayə verilir. Müəllim mənə deyir ki, məzmununa uyğun şeir yaz. Bu tətbiq etməyə mərhələsi deyil, müəllimlər. Bu yaratmaq mərhələsidir. Hər insan şeir yaza bilər, hər insan hekayə yaza bilər, hər insan mahnı bəstələyə bilər? Xeyr. Kim bəstələyir? Yaradıcı düşüncəsi olan insanlar. Verilmiş başlığa uyğun hekayə yaz. Bir başlıq verir. Müəllim mənə deyir ki, bu başlıqla uyğun hekayə yaz. Uşaqlar yaza bilər. Yəni sinifdə 20 uşaq varsa, ikisi, üçü bunu yaza biləcək. Digərləri bunu yaza bilmir. Amma bunu o qədər eləmək lazımdır ki, şagirdlərdə formalaşsın. Belə əziz məəllimlər, bu da bizim yaratmaq mərhələmiz və taksonomiyamızın izahı bitdi. İndi baxım görüm bu yaratmaq mərhələsinə aid sizin suallarınız varmı? Ərsalınız varsa, verə bilərsiniz. Hətta ə, biz bir 5-6 sual üzərində də yaza bilərik, işləyə bilərik. Ə, əgər istəsəsiz. Yaratmaq asandır. Bəli, yaratmaq mərhələsi asandır. İnşallah, tamaməndə bu dəfə lap yaxşı olacaq. Hətta mənimlə testlərinizdəki nəticələrinizi mənimlə bölüşsəniz, daha çox sevinərəm. Təşəkkürlər Samir Məmmədov. Əlbəttə ki, atacam amma birinci gündən. Məsələn, sabah PDF göndəriləcək. Birinci gündən 6-cı günə qədər isə taksonomiya ilə aid olan sınaqlar işləyəcəksiniz. Aha, gəlin belə eləyək. Bəzi suallara baxaq. Amma yenə də sizin əgər sualınız varsa, yazın, mən növbəti PDF-ə keçim. Açıq suallar yazın. Bu açıq suallara siz cavablar yazın. Və bu arada videonu bəyənməyən varsa, videonu bəyənsin əziz müəllimlər. Gəlin görək elə biz bu gün nə öyrəndik? Öyrəndikmi, öyrənə bilmədiyimi? Bəli, təbii ki, hazırlaşanda, hazırlaşmaq və məqsəd qoymaq. Kulik bu nedir. Aha. Və e, səviyyələndirir olmaz, səciyələndir onlar. Nuraliyev Mürşid səciyələndir soruşursuz. Bəli, səciyyələndirir, səviyyələndirir. Yox, səciyyəvi bilirsiz nə deməkdir? Səciyyəvi əsas üstün cəhət olur. Məsələn, bax deyirəm ki, insanı digər canlılardan fərqləndirən səciyyəvi cəhət hansıdır? Bu sualla testsiz qarşılaşıırıq. Bax bu səciyyələndirmək təhlil mərhələsinə aiddir. Aha. Gəlin açıq suallar yazım, bu suallara cavab yazaq. Görəyik hansı mərhələyə aiddir. Məalle yazıram. Şagird, diqqətli olaq, tez cavab verməyə çalışmayın. Mən o zətn hamısının cavabını, yazılı cavablara baxıram, narahat olmayın. Şagird oxuduğu mətnlərin, mətnlərin bax diqqətli olun, tez cavab yazmayın. Üslubu bunu məyəlləşdirir. Hans mərhələyə aidd, müəllimlər? Şagird oxuduğu mətnlərin üslubunu müəyyənləşdirir. Hansı mərhələyə aidddir? Aferin. Afərin məlimlər. Bax bu da qəbala düşmüş bir sualdır. Bilik növü kimi konseptual bilik, amma taksonomiya növü kimi anlamaq mərhələsinə aiddir. Doğrudur. Yaxşı, başqa bir sual yazım. Bu da qəbala bu tipli sual düşmüşdü. Deməli, təqdimat zamanı tək dimat zamanı zamanı jest zə Mimikalardan istifadə et. İstifadə et. Təqdimat zamanı jest və mimikalardan istifadə et. Hansı mərhələyə aiddir? əmir Məmmədov anlamaq mərhələsiyasıb diqqətli olun. Şəhla Həsanova anlamaq mərhələsinə yazılıb. Xeyali iqtisadədə anlamaq mərhələsini. Bəs bayaqları müəllimə dönə-dönə bu istifadə et sözünün altından xətt çəkdi axı ay əziz müəllimlər. İstifadə et sözünü dəfələrlə sizə xatırlatmadım? Siz bunu harda görsəz tətbiq etmək mərhələsi götürəcəksiniz belə istifadə etmək, təqdimat zamanı jestdən, mimikadan. Bu prosesdir, müəllimlər. Yəni hansı yerdə jest lazımdır. Bəzən olur ki, biz deyirik, yersiz jestlər, yersiz mimikalardan istifadə etmək. Və bu tətbiq mərhələsində prosesdir. Sən lazım olduğu anda, lazım olduğu yerdə bunlardan istifadə edirsən. Gəl indi başqa bir suala keçək. Deməli Qaraçaqız hekayəsində hekayəsində Tutunun başına gələnlərə tutunun başına gələnlərə münasibətini bildir. Münasibətini bildir. Qara Qız hekayəsində Tutunun başına gələnlərə münasibətini bildir. Hansı mərhələyə aidddir, müəllimlər? Samir Məmmədov yazır ki, Gülçin, əgər mənim düşündüyüm Gülçin sensə, <laughs> keçən ilki tələbələrimdən, müdavimlərimdən olan Gülçin, bir tələbəm olub mənim. Sevimli tələbələrimdən biri, əgər həmin Gülsin müəlliməsinizsə. Bizim yüz balalı namizəd müəlliməmiz. Sevindim sizi burada görməyimə. Aha ha hansı mərhələləri yazmısınız? Dəyərləndirmək, dəyərləndirmək. Hər biriniz dəyərləndirmə yazmısınız. Əfərin. Bəli, münasibət bildirmək dəyərləndirmə mərhələsinə aiddir. İndi bunu silirəm. Deməli, şagid müəllimin Müəllimin lövhədə löv hədə yazdığı turşuları turşuqlar adlandırır. Adlandırır. Şaqid müəllimin lövhədə yazdığı turşuları adlandırır. Hansı mərhələyə aiddir? Aha. Bax, Şənan Babayev yazıb anlamaq gördüm. <laughs> Fərid Şamilov yazıb anlamaq. Müəllimlər, bəs mə Turşunun adını şagird bilir ki, cavab verir də. Yəni şagird Turşunun adını bilməsə, cavab verə bilər? Yox. Turşunun adını bilir və o Turşunun adını da müəllimə söyləyir. Bəzən olur, müəllim bizdən soruşur deyə Biz də təəffürə bilmirdi. Bax bu da həmin məsələdə xatırlanmalıdır. Bəli, turşunun adını bilməlidir ki, yadına salsın. Adlandırma, xatırlamaq mərhələsinə aid dərs müəllimlər. Deməli, şagid şagid felin şəkillərinə dərsinə Aid nümunələr gətirir. Nümunələr nələr? Nümunələr gətirir. Şagird felin şəkillərinə aid nümunələr gətirir. Hansı mərhələdə? Şagird felin şəkillərinə uyğun nümunələr gətirir. Xəyaləm iqtisadə bilmirəm bu sualı ə, yəqin ki bu sualı yazmısınız dəyərləndirmək bax nədir burada dəyərlı fikir axı burada dəyərlı bir fikir yoxdur dəyərləndirmək mərhələsinin adına baxın dəyər mən nəyə dəyər verdim nədir burada dəyərlı olan bax onu fikirləşirik nümunə gətirmək anlamaq mərhələsinə aiddir Rəmziyyə Abbasova əgər müəllim desəydi felin şəkillərini cümlədə işlət O zaman tətbiq götürərdiz. Amma müəllim felin şəkillərinə aid nümunələr gətirməsini istəyirsə, anlamaq mərhələsinə aiddir. Gəlin başqa bir sonuncu sualımı verək, dərsi yekunlaşdıraq. Deməli, müəllim müəllim şagidlərdən, uşaqlıqdən küləyin küləyin istiqamətini istiqamətini ölçmələrini istəyir ölçmələrini ölçmələrini istəyir Müəllim şagirdlərdən küləyin istiqamətini ölçmələrini istəyir. Tapşırıq taksonomiyanın hansı mərhələsinə aiddir? aha cavablar gəlir. Eee hekayə, əgər öz hekayəvi yazırsansansa, yaratmaqdır. Nəyə say hekayə yazırsansan, bu e, tətbiq mərhələsində Bəli, müəllim şagidlərdən küləyin istiqamətini ölçmələrini istəyir. Bir dənə də sual verib, yekunlaşdırmaq bir dənə də sual verin. Bu tətbiq etməyə mərhələsinə aid idi. Deməli, verilmiş diqqətli olun. Məlumatlardan məlumatlardan istifadə istifadə edərək sxemi tamamla sxemi tamamla Verilmiş məlumatlardan istifadə edərək sxemi tamamla. Tapşırıq taksonomiyanın hansı mərhələsinə uyğundur? Ümumiyyətlə Azərbaycan dilində bütün təhlillər ə, tətbiq etməyə mərhələsinə aiddir. Bunu yadda saxlayın. Aha Afərin, afərin. Bəli, tətbiq etmək mərhələsinə aiddir. Yenə də deyirəm, əziz müəllimlər, əgər dərsdən sonra siz videoya 2 dəfə baxsaz, PDF-i oxusanız, testləri işləsəniz, artıq sizin üçün heç bir çətinlik qalmayacaq. Bəli, verilmiş məlumatlardan istifadə edirəm, sxemi çəkirəm, hər hansı bir şeyi tamamlıyıramsa, bu tətbiq etmə mərhələsinə aiddir. Belə is müəllimlər, 90 dəqiqədən ibarət olan dərsimiz artıq bitmək üzrədir. Mən təşəkkür eləyirəm bu gün dərsə qoşulduğunuza görə. Keçən dəfə daha çox müəllim qoşulmuşdu, amma bu dəfə 63 müəllim məndə göstərir canlıda. Demək ki, siz daha iddialı müəllimlərsiz. Mən inanıram ki, sizin yolunuz uğurlu olacaq. İnşallah hər biriniz arzunuza çatacaqsınız. E, mik müəllimləri 100 bal, sertifikasiya müəllimləri inşallah 60 bal yığıb uğur qazanacaqlar. Bu həm sizin sayənizdə, həm də biz müəllimlərin sayəsində, yəni biz bir yerdə e, işləsək ancaq bu alınar. Ona görə güc birlikdədir. Dayanmadan məqsədinizə doğru addımlayın. İnşallah ki hər şey yaxşı olacaq. Siz sağ olun, var olun əziz müəllimlər. Və sonda yenə də qeyd etmək istəyirəm ki, əgər e, videonu bəyənməmisinizsə bəyənin, statuslarınızda paylaşıb mənə dəstək ola bilərsiniz. Sağ olun əz müəllimlər.